Elinizde vaxtınız var hazır, doğrusu imkaniyetiniz var. Bu vaxtınızı doğru sərfləyinle, herkese oyunları ya interneti quru ötürməyinle bilim alınla ve terbiyenizi doğrulanla değil mi? Hemen her şey sizlerin münasebetinizden, terbiyenizden gelip çıkıp sizlere kaytarılır. Sizlere yaxşı münasebet bildirseniz de başkalarına sizlere yaxşı münasebet bildirir. Sizlerin etkili olan her bir işiniz ertən elbette özlerinizde kayıt edilir. Şu için özlerinizi doğrulanla etmesin. İsmail Abdullahcan, Datada grafik dizayn kursu boyunca okuyum. GNM'e 2 ay oldu, Datada grafik dizayn kursunun 3. ayında ama grafik dizayn boyunca okuyum. Özü yaş vaxtımda resim çizgi kızık ama herkese renklere, renk bir renk iki kadına dünyanın adına dedi, başkaca renkde görürsün halim. Adeti renkler demez, başkaca ve yarkın renklerde görürsün halim. Sözüne resim çizgi kızık için bulan için 21. əsr internet əsri, zaman texnologiyası üçün üçün qrafik dizaynə geldim. Ustazımız optu yaxşı gəlir, bilim dərəcəsi güclüdür, üçün üçün yaxşı oturdu. Qarşı gündən gələn olsa bir qızıq nərsələr çıxdırdı da. Adam özünə qızıqdıra da o nərsələ dərsdə. İndi başına doğrusu dün bir reklama deyə dərəcədə de, oynama nə deyə onun deyə reklama da zor göstərdi qopas yəni marketinq nə qində nə iş. Bunu deyə bolmaganda birinci başında gəldi. Keyində astan-astan şundi geyim, şu reklama da göstərəndə o variantlar hazır. Bir de gelmezsen buradan bir kızık kalmadı grafik dizayn. Niçik sahalar var, özü ne olur neresi grafik dizayn, niçik grafik dizayn işlese oladı, ne olur neresilerini yaratsa oladı, ne olur neresilerini yaratsa olmuyordu. İmkaniyetler niçik ve imkaniyetler ne yaradın bana dürüyen gelmeyi grafik dizayn. Şu neresini imkaniyeti giyinirken doğrusu grafik dizayn, ürüyen gelmeye baktım. Daha bir de şimdi kısmen hemen neresilerini bulmasam, kısmen yakışık yine kette yine kısmı üretirken. Okutucu zor iken keyfiyeti gülüp bileyken pasiyemde şuna biz aramız zor okuturdu. Ders kızık ötedi lan. Okutucu ben zor çıkış bittikten. Boş vakti paşti yok rak. Ben özüm mektepte işliyemem lan. Okutucularım var. Okutucularım da işliyemem boş vaktimde ki var. Giyişten özümmüş grafik dizayn boyunca şu kullanama. Tırnak yetem ağzım az öyle. Gündüz günü özümmüş okutucularım da işlep. Okutucularıma meslekler veremem. Kulağını terbiye edici hattından pütte terbiye edeyim. Ulan bilimle açtığını hareket edemem. Köprak kitap okuyayım anda. Kitap okuyandan ki insanın dünya karşılığına özgürlüğü. Okulan kitaplarımı, okuçularımı söylep vermem. Maksat ulanan bilimin açtığı dünya karşılığına açtığı. Ben motivasiya veredim ve ben harekete getirdim. Esas inerse bu yengilike buğa intiliş. Beni yakınlarım, köprak benimle yengilik güçlerin halime. Herkende cereyanda. Bir nərsə özgərib duruşun xarimi. Bir cərəyan, bir xil nərsə uzaqlıq davam etişin eməz, buna yəngi bir şəkil nərsə girişin xarimi. Və aynaqsa köp ündüydən xərəkətə gəltirədən nərsə, indi adamda azına dəngəsəsilik baxır, şu dəngəsəsilik məndən var, şu dəngəsəsilikdən gəlib çıxqan qaldı, bir yəngi nərsə ixtar etsin xarimi, mən köprak xərəkətə gəməyim, mən şunu deyə bir nərsə yaratayım, mən şu bir nərsə işləb çıxayım, şu işləb çıxqan nərsəm, məni köprak hərəkətə əp kəməsin. Mən işi işə, işi problemə qayıtıb gəməyim. Mən taza bir problemə üstündə işləyim, bu problemə qayıtıb gəməyim deyənlərsə, dəngi səsizliyim köprak mənə motivasiya edərədi. Okutucu olan mən gençin hərsindən köprak çıxıb etdim, okutucular köprak yığdıydı, ya stresə verilədi, ya bir söhnədi, aynıqsa söhnsələ, gələdilə okutucular köprak. Ustaz məmnun etdim, ustaz məmnun etdim, yine görün de. Şimdi vaxtda ona bir bura qarabır təbriklə fəyərsə, o yenə özədir lan. Şu üçün həm yakilla, dostla, atana, ailə mənim üçün birinci orunda. İş, başqa nərsə, pul, bu nərsələ köpək ikinci dərəcəli. Əsasi ki, ali maqsadım daima birinci nəbətdə ailəmə vaxt azaltıb biliş. Neçə ki vəziyyət buluşundan qətiyyədə ailəmə vaxt azaltıb biliş. Ailəm bilən bir yer buluş. Yeyiş o qatdan, bir yeyiş o qatdan zəngin sayını ailəm bilən yeyiş. Dostlarım bilən bir mal vaxt ötkəzir. Gələcəkdə şu insan boş qalır.